Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Dünən Mərkəzi Gömrük Hospitalının 15 yaşı tamam olması münasibətilə ölkənin ziyalıları, həkimləri, alimləri, ictimai xadimləri bir araya toplanmışdı. Gəlin tədbirin detallarını baxaq. Dekabrın 25-də Mərkəzi Gömrük Hospitalının fəaliyyətinin 15 illiyinə həsr edilmiş təntənəli yubiley tədbiri keçirilib. Səhiyyə rəsmilərinin, millət vəkillərinin, ictimai nümayəndələrinin, elm adamlarının iştirak etdiyi tədbirdə klinikanın 15 ildə keçdiyi uğur yolundan söz açılıb. Tibb müəssisəsinin uğurlu fəaliyyəti qeyd olunub. Çıxışçılar insan həyatını xilas etməyə və sağlamlığını qorumağa hədəflənmiş yüksək ixtisaslı və peşəkar tibbi xidmətliyə liderlər arasında olan Mərkəzi Gömrük Hospitalın səhiyyə qurumları içərisində öncü sırada olmasını əminliklə vurğulayıblar. Hospital belə bir gündə 25 dekabr, ancaq 15 il əvvəl 2008-ci ildə möhtərəm Cənab Prezident İlham Əliyev tərəfindən açılmışdı. Düşünürəm ki, bu illərdə hospital həmi böyüdü, həmi genişləndi, həmi inkişaf elədi. Yeni-yeni müayinə üsulları, müalicə üsulları, ən müasir tibbi avadanlıq əldə edildi və bugünkü gündə böyük bir fəxrlə, qürur hissi ilə deyə bilərəm ki, Mərkəzi Gömrük Hospital ölkəmizin aparıcı klinikalarının ön cərcəsində özünə layiq bir yerini tutubdu. Bugün müəssisəmiz sadəcə ölkəmizdə deyil, hətta dünyada söz sahibi olan həm bir müəssisə, həm də dünya elminə töhfə verən bir müəssisə kimi tarixə düşüb. Azərbaycan səhiyyəçisi ölkədə aparılan səhiyyə islahatlarının bir parçası olaraq üzərlərinə düşən məsuliyyəti dərk edərək, bundan sonra da həm Mərkəzi Gömrük Hospitalı timsalında, həm də ölkə səhiyyəçisi timsalında əlindən gələni əsirgəmədən edəcəklər. Tədbirdə qeyd olunub ki, hospitalın yüksək ixtisaslı və qayğıkeş heyəti gömrük işçiləri ilə yanaşı onların ailə üzvlərinə, Respublikamızın bütün vətəndaşlarına ən keyfiyyətli və güvənli tibbi xidmət göstərir. 44 günlük vətən müharibəsi dövründə Mərkəzi Gömrük Hospitalı yaralı əskər və zabitlərimizin müalicəsində yaxından iştirak edib. COVID-19 pandemiya zamanı isə 22 ay ərzində pandemik xəstəxana kimi fəaliyyət göstərərək ən ağır yeni koronavirusa yoluxmuş xəstələri yüksək keyfiyyətli tibbi yardımla həyata qaytarıb. Tibbi fəaliyyətimiz bizim aparıcı bir hospital olmağımız bəlkə bizim bir görünən bir sahəmizdir, gördüyümüz işlər sahəsidir. Əslində bizim hospitalın digər tərəfi də var. Məsəl üçün, sosial yönümlü aksiyalardır, hansını ki bir Bakıdan kənarda, regionlarda keçiririk. Bir onu vurmaq istərdim ki, hələ 2019-cu ildə bizim ölkəmizin o aprel döyüşləri zamanı azad olunan ilk torpaqlarında Cocuq Mərcanlı qəsəbəsində biz ilk təşkilat idik ki, orada böyük bir beynəlxalq elmi konferans keçirdik və eyni zamanda da orada biz qaçqın ailələrinə həmin o tibbi müayinələr təşkil etdik ki, ondan sonra hətta bir neçə orada uşaq var idi ki, biz onu Bakıda da əməliyyat etmişdik. Amma bu bir silsilə tədbirlərimizin başlanğıcı idi. Ondan sonra mən sizə deyə bilərəm, son bir neçə il ərzində Tərtərdə, Yevlaqda, Gəncədə və biz çalışırıq bu sosial baxımdan ehtiyacı olan təbəqələrə yardımımızı çatdıraq. 5 illik müddət ərzində Mərkəzi Gömrük Hospitalı səhiyyə tarixində, eyni zamanda səhiyyəmizdə ciddi yerlərə gəlib çıxmış bir xəstəxanadır. 15 illik olmasına rağmen sanki bunu biz 15 yaşlı bir gəncə bənzətmiş olsaq, tam məsuliyyətimi belə deyə bilərəm ki, bu, öz həm yaşıdlarından daha yaxşı inkişaf eləmiş, həm fiziki, həm əqli cəhətdən yaxşı inkişaf eləmiş bir qurum halına gəlib. Mərkəzi Gömrük Hospitalının özünün daxili ənənəsi, xəstələrə xidmət səviyyəsinə görə digər xəstəxanalarda fərqlənən bir xəstəxanadır. Mərkəzi Gömrük Hospitalı tək gömrükçülərə deyil, eyni zamanda ictimaiyyətin
bütün sosial təbəqəsindən olan insanların xidmətindədir. Həm zamanda xidmətində olub. Eyni zamanda onu da qeyd eləmək istəyirəm ki, avqust ayından icbari tibbi sığortanın xidmətlər zərfinə orqan transplantasiya əməliyyatları daxil olduqdan sonra artıq hospitalımızda sözün əsl mənasında cəmiyyətin bütün təbəqələrinə, həm də orqan çatışmazlığına əziyyət çəkən qaraciyər və böyrək transplantasiyasına ehtiyac olan xəstələrə tam mütəşəkkil bir şəkildə yüksək səviyyədə xidmət verməyə başlamışdır. Qeyd edək ki, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Mərkəzi Hospitalı 2008-ci ilin 25 dekabr tarixində fəaliyyətə başlayıb. Mərkəzi Gömrük Hospitalı bu illər müddətində Azərbaycanda və Cənubi Qafqaz regionunda, həmçinin bütün dünyada qabaqcıl səhiyyə orqanlarından birinə çevrilib. Kardiologiya, insan orqan və toxumalarının transplantasiyası, ümumi cərrahiyyə və digər sahələrdə bir çox yeniliklərə imza atıb. Xüsusi buraxılışımızda qonaq olan Respublika Epidemiologiya və Gigiyena Mərkəzinin baş direktorunun müavini Afaq xanım Əliyeva deyib ki, Azərbaycanda 11 peyvənd olunur. Baxaq görək bu əsas peyvəndlər hansılardır və uşaqlarımız anadan olanda ilk bir il ərzində onlara hansı peyvəndləri vurdurmalıyıq? Hər bir yeni doğulmuş uşağın peyvənd olunması vacibdir. Belə ki, bu məsələ ilə bağlı STV xüsusi xəbərin qonağı Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva danışıb. Azərbaycanda aparılan peyvəndlər könüllüdür. Bizdə qanun var, immunoprofilaktika haqqında qanun var, könüllüdür. Amma maarifləndirmə nəticəsində biz insanlara, yəni tibb işçiləri başa salırlar ki, bu peyvənd vacibdir. Ömründə bir dəfə verəm əleyhinə peyvənd alır, o da doğum evində ilk 12 saat ərzində bu peyvəndi almalıdır ki, onun uşağı bir yaşına qədər ətraf mühitdə vərəm çöpləri var. Hər bir yaşda insan yoluxa bilər. Amma bir yaşa qədər müddətdə bu vərəmə yoluxarsa, vərəm meningiti verə bilər, çox ağır formada vərəm verə bilər və uşaq ölə bilər. Və o peyvəndi hökmən uşaq almalıdır. Gepatit peyvəndini almalıdır doğum evində mona vaksini ilk 12 saat ərzində alır. Sonra həmin peyvəndi 2 aylığında, 3 aylığında 4 aylığında kombinə olunmuş vaksinin tərkibində alır. Ölkəmizdə peyvənd vurulmasına baxmayaraq vərəmə və hepatit xəstəliyinə yoluxanlar var. Bununla bağlı Afaq Əliyeva öz fikirlərini bildirib. Gepatit peyvəndi tətbiq olunub Azərbaycanda 2001-ci ildən tətbiq olunub. Və həmin vaxtdan yeni, haradasa 22 yaşı olan bir az yaşlı uşaqlar arasında, yeni yetmələr arasında haradasa 20 yaşa qədər tək-tək hallarda ola bilər olsun. Amma o da nəyə görədir? Ola bilər doğum evində ilkin peyvəndini alıb, sonra digər peyvəndlərin almayıb və lazımı təqvimə uyğun, lazım olan peyvəndlər tam axıra qədər başa çatdırmayıb. Belə hallarda tək-tək ola bilər. Hepatit B əsasən böyük yaşlı əhali arasında qeydə alınır. Hansı ki, yəni 2001-ci ilə qədər doğulan və o peyvəndi olmayan şəxslərdir. Peyvənd olunanda xəstəliyin qarşısı, mən demirəm 100%, müəyyən qədər çox böyük sayda bu xəstəliklərin qarşısı alınır. Azərbaycanda infeksiyalara qarşı vaksinasiya prosesi yüksək səviyyədə təmin olunur. Hazırda ölkəmizdə 11 infeksiyaya qarşı peyvənd işləri aparılır deyə Afaq Əliyeva bildirib. Bəzi göz xəstəlikləri var ki, onlardan əziyyət çəkirsinizsə, təbii doğuş edə bilməzsiniz. Bu barədə Səhiyyə Televiziyasında hər axşam saat 8-də canlı olaraq yayımlanan canlı həkim qəbulu verilişində cərrah-oftalmoloq Leyda Kazımova danışıb. Baxaq görək, doktor sonra nələr deyib. Hansı göz xəstəliyi olan xanımlar təbii doğuşdan imtina etməlidir? Bu barədə canlı həkim qəbulu verilişində oftalmoloq cərrah Leyda Kazımova danışıb. Yüksək dərəcəli miyopiya varsa, bu təbii doğuşa heç vaxt qadağa ya mane ola bilməz. Bir çox xanımlar mənfi 10 miyopiya ilə belə bir neçə dəfə hətta təbii doğuşa gediblər və gözləri çox normaldır. Sadəcə burada bir aspekt var. Əgər yüksək dərəcə miyopiya torru qişanın kənarlarında yırtıqlar, qopma yaradıbsa, burada biz təbii doğuş məsləhət görmürük. Çünki bu
doğur zamanı güç bu qatı bir də bir səbəb olar ki, toru qışanı qopartsın. Amma bir nüansa toxunmaq istəyirəm. Fərqi yoxdur pasiyentlərdə yüksək dərəcəli miyopdur, ya orta, ya başlanğıc dərəcəli miyopiyadır. Hamiləlik dövrü və süd vermə dövrü, laktasiya dövrü elə bir hormonal güclü dəyişikliklərə malikdir ki, xanımların gözləri mənfi 1-dən mənfi 3-ə qədər pisləşə bilər. Bəs hamiləlik dövründə gözdə yaranan problemlərin əlavə hansısa bir təsirləri varmı? Bu sualın cavabını da doktor Leyda Kazımova verib. Müsbət də tərəfi ondan ibarətdir ki, hamiləlik dövrü və süd vermə, laktasiya dövrü bitəndən sonra onlar neytrallaşır. Necə ki, hamiləlik dövründə mənfi 3-dən mənfi 5-ə qalxdısa, artıq 1 il, 1 yarımdan sonra o yenə mənfi 3-ə qayıdır. Yəni, burada hamiləliyə görə mənim gözüm zəiflədi, sonra pis gördüm, necə olacam, bunu deməyə ehtiyac yoxdur və eynətdən azad olma əməliyyatını bu müddətə salmaq doğru deyil. Doktor Mehriban Əskərovanın aparıcılığı ilə canlı həkim qəbulu hər gün axşam saat 8-də Səhiyyə televiziyasında yayımlanır. Suallarınız olduqda ünvanlaya bilərsiniz. Təbibin əməkdaşları qrip əleyhinə peyvənd olunub. Baxaq görək, bu dəfə peyvəndlənmənin səbəbi nədir? Təbibdə mövsümü qrip xəstəliyinə qarşı peyvəndlənmə təşkil olunub. Peyvəndlənmə prosesində qurumun rəhbər heyəti və əməkdaşları iştirak ediblər. İlkin olaraq müvafiq müayinələrdən keçirilən və əks göstərişin qeydə alınmadığı əməkdaşlara peyvənd vurulub. Qeyd edək ki, ölkəyə Səhiyyə Nazirliyi tərəfindən gətirilən qrip əleyhinə vaksinlər Niderland istehsalıdır. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə müvafiqdir. Mövsümü qrip xəstələrinə qarşı peyvənd olunmaq xəstəliklərdən qorunmaq və immun sistemini gücləndirmək üçün tövsiyə olunur. Peyvəndin tərkibindəki təsir edici maddəyə və ya preparatın tərkibinə daxil olan köməkçi maddələrdən hər hansı birinə qarşı allergiya olması böyüklərdə və uşaqlarda istifadəsinə əks göstərişdir. Arıqlamaq istəyən xanımlar, sizə çox xoş xəbərim var. Artıq rahatlıqla arıqlaya biləcəksiniz. Özü də əziyyət çəkmədən, ac qalmadan. Məsələ burasındadır ki, alimlər yeni, tərkibində batareya olan tabletlər kəşf edib və bu tableti udanda mədədə bir vibrasiya yaranır. Nəticədə nə olur? Bilmək istəyirsinizsə, növbəti sujetimizi diqqətlə izləyin. Hər şey sizə əyan olacaq. Yaratdığı vibrasiya ilə mədədə toxluq hissi yaradan həb icad edilib. Donuzlarda aparılan araşdırmaların nəticələrinə görə həb qidanın mövcudluğunu simulyasiya edərək toxluq hissi verir. Belə ki, alimlərin hazırladığı həb asanlıqla arıqlamaq istəyənlərin arzusunu reallaşdıra bilər. Bu həb yaratdığı vibrasiya ilə mədə reseptorlarını aktivləşdirir, toxluq hissi verir. Donuzlar üzərində aparılan araşdırmanın nəticələri paylaşılıb. Yeməkdən yarım saat əvvəl titrəmə həbləri verilən donuzların həb verilməyənlərə nisbətən %40 daha çox yemək yediyi müşahidə edilib. Tədqiqatlar göstərir ki, vibrasiya mədədə uzanan reseptorları aktivləşdirərək qidanın mövcudluğunu simulyasiya edir. Alimlərin fikrincə, həbi qidadan 20-30 dəqiqə əvvəl qəbul etmək yeməkdən əvvəl toxluq hissi yaradır. Əlavə olunub ki, böyük vitamin ölçüsündə olan həb əməliyyatsız və müvəqqəti müalicə üçün istifadə ediləcək. Udulan kapsuldakı bir batareya tərəfindən təmin edilən vibrasiya ya bir timer, ya da həb ətrafındakı membranı məhv edən mədə turşusu ilə tətiklənəcək. Alimlər deyirlər ki, batareya tualetə getməklə normal və problemsiz çıxarıla bilər. 36 yaşlı kişinin mədəsindən 3 kilograma yaxın metal çıxardılıb. Sadəcə qarnı ağrıdığı üçün həkimə müraciət edib, nəticədə isə qarnından bolt, mismar və başqa metal əşyalar çıxıb. Birlikdə izləyək. İranda qarın ağrısı şikayəti ilə xəstəxanaya müraciət edən kişi həyatının şokunu yaşayıb. Şəxsin mədəsindən təxminən 3 kiloqram ağırlığında 450 ədəd metal çıxarılıb. Xəstəxananın baş həkimi Əhməd Rıza Mütədi məsələ ilə bağlı məlumat verib. Mütədi xəstənin mədəsindən əməliyyatla təxminən 3 kiloqram ağırlığında mismar, bolt kimi əşyalar çıxarıldığını deyib. İranlı həkim 36 yaşlı xəstənin vəziyyətinin yaxşı olduğunu bildirib.
Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkəmizdə baş verən ən son yenilikləri Səhiyyə Televiziyasının STV xəbərindən izləyin. Eyni zamanda sosial şəbəkələrdə də bizi baxmağı unutmayın. Çünki YouTube, Facebook, TikTok və Instagramda sizin üçün ən maraqlı xəbərləri kəsib paylaşırıq. Şərhlərinizi də əsirgəməyin. Axı sizin geri dönüşlərinizi bizi daha həvəslə işləməyə sövq edir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.